Bismillahirrahmanirrahim. Allah'ın salamı, rahmeti ve bereketi üzerinize olsun. Bu da bizim yeni çantamız. Bahar görey. Çanta necə gəlib çatıb? Sadə çantadır. Bəli, üzərində gördüyünüz bu təsvir məhz saytdan bu cür seçilib, bəyənilib və bizim vasitəmizdən sifariş olunub. İndi sahibinə çatdırılacaq. Materialı yumşaq, amma keyfiyyətli parçadandır. Həmçinin tikişləri keyfiyyətlidir, möhkəmdir. İçərisində bir ədəd cibi var, kiçik cib və bir də ki, özünün içərisinin tutumu. Arxa üzündə təsvir yoxdur. Ön üzündə gördüyünüz bu təsvir və bu yazılı, ürəkli söz, sadə və göz oxşayan çantadır. Ümidvaram ki, bunu istəyən bəyənər. Əgər siz də özünüzə çanta və ya digər mallar gətizdirmək istəyirsinizsə, və çətinlik çəkirsinizsə, bizə müraciət eləyə bilərsiniz, köməklik eləyə bilərik, yaxud da gətirib sizə təhvil verə bilərik. Videolarımızı qaçırmayın. Sağ olun, Allah amanında.